Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bugünkü dərsimiz təhsil prosesinin iştirakçılarının hüquq və vəzifələridir. Bugünkü dərsimizin təlim nəticəsi, dərsin təlim nəticəsi nədir? Yəni, təlim bu dərsimiz və nəticə. Əvvəlki dərsimizdə biz öyrəndik ki, nəticə dedikdə sonda əldə edəcəklərimiz nəzərdə tutulur. Yəni, nəticəsi, təlim nəticəsi bugünkü təlimimizin sonunda siz hansı nəticəyə çatacaqsınız? Təhsil prosesinin iştirakçılarının hüquq və vəzifələrini ayırd edəcəksiniz. Əvvəlcə, gəlin baxaq görək, təhsil prosesinin iştirakçıları dedikdə kimlər nəzərdə tutulur? Sizə lazım olanlar, təhsil alanlar, təhsil verənlər və valideynlərdir. Lazım deyil dedikdə nəyə nəzərdə tuturam? Yəni, suallar onların üzərindən düşür. Təhsil alanlar dedikdə təkcə məktəbdəki şagirdlər nəzərdə tutulmur. Şagirdlər də, kursantlar da, müdavimlər, tələbələr hər biri nəzərdə tutulur. Təhsil verənlər müəllimlərdir, təlimçilərdir, uşaq birliyinin rəhbərləridir, məsləhətçilərdir, tərbiyəçilərdir, metodistlərdir, sinif rəhbərlərdir, dərnək və musiqi rəhbərləri. Bunların hər biri təhsil verən nəzərdə tutulur. Və valideynlər və digər qanun nümayəndələr, şagirdin anası, atası və qəyyumları, yəni şagird kimin üzərindədirsə, rəsmi olaraq olar. İndi biz bugünkü dərsimizdə bu təhsil prosesinin iştirakçılarının hüquq vəzifələrini öyrənəcəyik. Məsələn, hüquq vəzifələrə keçməmişdən əvvəl sizə bir şey bildirmək istəyirəm müəllimlər. Bunda diqqətli olaq. Əgər bunu yaxşı başa düşsəmiz, biz bu testlərin cümlələri də kim mənasını başa düşüb doğru cavab yaza bilərik. Məsələn, deyirik ki, təhsil prosesinin iştirakçılarının hüquq və vəzifələri. Təhsil prosesinin iştirakçılarını tanıdıq kimlərdir? Bəs hüquq vəzifə nədir? Müəllimlər, hüquq ərəb mənşəli sözdür, hüquq. Bildiyiniz kimi ərəblərdə sait yoxdur, sait səs yoxdur. Ərəb mənşəli sözdür, deməli ərəblərdə sait yoxdur. Hüquq haqq sözündən yaranıb, haqq. Haqq nə deməkdir? Yəni, haqqım çatan, tələb eləyə bildiklərim, seçim şansım olan, bunlar hamısı haqq nəzərdə tutulur, düzdürmü? Yəni, hüquq dedikdə, haqqı çatan, istəsə edər, istəsə etməz, özünün seçim şansı var, tələb eləyə bilər. Bunlar haqqdır, hüquqdur. Başa düşdükmü hüquq nə deməkdir? Vəzifə isə fars mənşəli sözdür müəllimlər. Vəzifə müəllimlər borcdur, öhdəlikdir, məcburiyyətdir, mütləq şəkildə edilməlidir. Yəni, adı üzərində da vəzifədir, yerinə yetirilməlidir. Yəni, biz baxaq, hüquqla vəzifə sözünü əvvəlcə ayırd etməyə baxaq. Hüquq nə oldu? Hüquqda seçim şansı var, istəsə edər, istəsə etməz. Vəzifədə isə seçim şansı yoxdur, mütləq şəkildə edilməlidir. İndi bizə testlər düşəcək, cümlələr düşəcək. Orada təhsil prosesinin iştirakçısı olan, təhsil alan, təhsil verən və valideynlərin hüquq vəzifələri soruşulacaq. Gəlin, indi başlayaq təhsil alanların hüquqlarından tanış olmağa. Təhsil alanın hüquqları da, müəllimlər, hüquq, seçim şansı var. Bir hər birinə baxaq müəllimlər. Deyir ki, həyat və sağlamlıq üçün təhlükəsiz şəraitdə mənəvi psixoloji cəhətdən sağlam pedaqoji mühitdə dövlət təhsil standartlarına uyğun keyfiyyətli təhsil almaq. Müəllimlər, mən PDF-də sizə lazım olan, yadda saxlamalı olduğunuz hissələri rəngli şriftdən vermişəm. Keyfiyyətli təhsil almaq. Keyfiyyətli təhsil dedikdə nə nəzərdə tutulur? Məsələn, şagirdin haqqıdır ki, tutaq ki deyirəm, bəzən məktəblərdə yəqin şahid olursunuz. 2-ci sinifdə oxur tutaq ki şagird, valideyn bu müəllimin şagirdi öyrətməsini istəmir, başqa bir müəllimin sinifinə qoyur və yaxud da 1-ci sinifdən məktəbə hazırlıqdan bunu edir. Yəni, və yaxud da tələbə vaxtı bizim haqqımız var ki, hansısa müəllimin dərsini istəmirsə, başqa bir həmin fənni vəz eləyən müəllimi tələb eləyə bilər. Bunlar bizim hüququmuzdur. Yəni, keyfiyyətli təhsil almaq hüququmuz var. Daha sonra təhlükəsiz bir yerdə bizim təhsil almaq hüququmuz var ki, biz təhlükəsiz bir yerdə təhsil almaq istəyirik. Belə bir hüququmuz var. Deməli, keyfiyyətli təhsil almaq şagirdin hüququdur. Daha sonra müəllimlər, təhsil müəssisəsinin dilini, xarici dili seçmək şagirdin hüququdur. Ümumiyyətlə, harada seçmək sözü varsa, seçmək nədir? Kimi seçmək imkanı olur? Vəzifədə seçmək deyə bir şey olmaz axı. Vəzifədə mütləq şəkildə eləməlisən. Amma seçim şansın varsa sənin, bu hüquqdur. İndi də deyir ki, tədrisin dilini, xarici dilini, bunların hamısını seçə bilər. Şagird təbii ki, 18 yaşdan sonra təhsil alanlar bunu eləyə bilir. 18 yaşdan kimi valideynlər eləyir. İndi valideynlərin hüquq vəzifəsində də görəcəyik. Məsələn, heç kəs kimisə məcbur eləyə bilməz ki,
Sən tutaq ki, universitetə girəndə bal toplayır, gedir fransız dili müəllimliyini oxur, məsələn, ingilis dili müəllimliyini oxur. Bunun məcburiyyəti yox ki, yox Azərbaycan dilini oxur, rus dilini oxuma, ingilis dilini oxuma. Yəni, çünki bu hüquqdur, seçim şansı var. Daha sonra dərsliklərlə pulsuz təmin olunmaq. Bəlkə də bizə bu bir qəribə səslənə bilər hazırki dövrdə. Amma şəxsən mən özüm məktəbə getdiyim dövrdə dərsliklərlə pulsuz təmin olunmaq, biz hardasa ümumi orta təhsil səviyyəsindəydik bizim məktəb elə şey gələndə. Yəni ümumiyyətlə ölkəyə belə bir sistem gələndə ki, dərsliklərlə pulsuz təmin olunmalıdır. Mən yadıma gəlir, biz ibtidai sinifdə oxuyanda, yəni 2000-ci illər, 2001-2002-dən söhbət edirəm sizə. Həmin dövrdə biz özümüz gedib kitabları alırdıq və yadıma gəlir, bir şirvan idi, 2 şirvana olurdu bəzi kitablar, ondan yuxarı olmurdu. 2 şirvanda o vaxtı böyük bir pul idi, indinin 2, 3, 4 manatı eləyir. Bir şirvan 2 manatdır. Bu şəkildə hesablaya bilərsiniz. Yəni, dərsliklərlə pulsuz təmin olunmurduq. Biz özümüz alırdıq. Açıq şəkildə danışmağa ehtiyac varsa əgər, bəli, imkanı çatan alırdı, imkanı çatmayan almırdı. Hətta elə uşaqlar olurdu ki, tənəffüsə çıxmırdı, yoldaşının kitabından dərsi yazırdı ki, evdə öyrənə bilsin. Çalışmanı tənəffüsdə həll edirdi, məsələni tənəffüsdə həll edirdi. Çünki ailənin maddi imkanı olmurdu və şagird kitabından təmin oluna bilmirdi. Amma indi şagirdin dərsliklərlə pulsuz təmin olunmaq haqqı var. Hətta siniflərdə elə şagirdlər olur ki, oxumasalar belə, məktəbə davamiyyətləri çox zəif də olsa, həmin şagirdlər tələb edir ki, mənim təsvir incəsənə kitabım çatmayıb, mənim həyat bilgisi kitabım çatmayıbdır. Və bu təmin olunmalıdır uşaqlar, dərsliklərlə pulsuz təmin olunmalıdır. Bəli, hər il məktəbdə eyni siniflərin sayı eyni olmur. Bu il bu uşaq 8-ci sinifdə, tutaq ki, deyirəm, 70 nəfər varsa bu məktəbdə, gələn il 75 nəfər ola bilər. O 5 nəfərə də tutaq ki, kitabxanadan kitab çatmadığı müddətcə, bu təbii ki, bölgələrdəki məktəblərə də daha çox rast gələn bir hadisədir. Həmin məktəbə ən yaxın məktəb hansıdırsa, o məktəbin kitabxanasından həmin uşaqlar bir illik müddətinə kitablarla təmin olunur. Təbii ki, ilin sonunda təhvil verilir. Yəni, şagirdin kitablarla pulsuz təmin olunmaq haqqı var. Şagirdin yox, bütün təhsil alanların. Daha sonra yenidən qiymətləndirilməsini tələb etmək. Müəllimlər, bu arada əlavə məlumat üçün deyim, 30 gün ərzində yenidən qiymətləndirilməsini tələb edə bilər təhsil alanlar. Yenidən qiymətləndirmə dedikdə də universitet vaxtı yadınıza gəlirsə, imtahan balınızdan razı olmadığınız təqdirdə apellyasiyaya verirdiniz. Qiymətiniz yenidən yoxlanılsın deyə. Bax, odur yenidən qiymətləndirilməsini tələb etmək. Bu şagirdin hüququdur. Yaxşımı? Müəllimlər, belə mi yaxşı görünür, yoxsa işıqları keçirinmi, bilənmədim. Ümidvaram ki, belə daha yaxşı görürsünüz. Daha sonra müəllimlər, təhsil prosesinin təşkilində, idarə olunmasında öz fikir və mülahizələrini sərbəst ifadə etmək. Əvvəlki təlimimizdə biz öyrəndik ki, müasir kurikulum şagird yönümlülük prinsipində biz təhsil verənlərə bildirir ki, şagirdə yönəlik olmalıdır təlim. Yəni, şagirdin istəyi, arzusu nəzərə alınmalıdır. Şagirdin, yəni təkcə potensial imkan, qabiliyyət, marağı nəzərə alınmasından söhbət getmir. Şagirdlər artıq fikrini səsləndirə bilər. Şagirdə şəxsiyyət kimi yanaşmaq şagird yönümlülüyün göstəricisi var idi, xatırlayırıq, düzdürmü? Bax, orada biz nə dedik? Yəni, şagirdlər öz fikirlərini sərbəst şəkildə ifadə edə bilərlər. Burada da eyni şey deyilir. Yəni ki, təhsil prosesinin təşkilində şagirdlər öz fikir və mülahizələrini sərbəst şəkildə ifadə edə bilərlər. Daha sonra şərəf ləyaqəti aşağılayan hallardan qorunmaq. Müəllimlər, bunu bir neçə yerdə görəcəksiniz. Ümumi şəkildə mən bunu sizə izah edeyim ki, 4 yerdə görürsünüz bunu hüquq vəzifələrdə. Müəllimlər, yadınızda saxlayın. Başqasının şərəf ləyaqətinə hörmətlə yanaşmaq bizim borcumuzdur, vəzifəmizdir. Məsələn, əli gəldi, vəli gəldi, biz onların şərəf ləyaqətinə hörmətlə yanaşmalıyıq. Biz onlara hörmət etməliyik. Biz təhsil alan da olsanız, təhsil verən də olsanız. Yəni, hər kəsə hörmətlə yanaşmaq vəzifədir, borçdur. Amma sən özünə qarşı, öz şərəf və layiqətinə qarşı hörmət tələb etməyin sənin hüququndur. Yəni, burada nəyi nəzərdə tutur? Məsələn, Allah uzaq etsin, kiminsə şərəf layiqətini aşağılayan bir hal olsa, psixoloji, fiziki, mənəvi, hər hansısa bir halla rastlaşdığı təqdirdə bundan qorunma kimi haqqı var. Məsələn, tutaq ki, məhkəməyə verə bilər, belə bir hüququ var. Və yaxud da adam var ki,
başa düşməyiniz üçün deyirəm bunu da, sözüm məclisdən kənara. Yəni adam var ki, deyirik ki, özünə qarşı özünə hörmət elə. Eləmir də, bu adam eləmir. Neyə bilərik ki, düzdürmü? Yəni bu onun haqqıdır, seçim şansı var. İstəsə özünə qarşı hörmət tələb edə bilər, istəsə edə bilməz. Yəni sən özünün şərəf və layiqətinə qarşı hörmət tələb eləməyin hüquq olacaq. Müdafiə olunmaq hüquq olacaq. Yəni o hallardan müdafiə olmaq istəyirsən, yoxsa hüquqdur. Amma biz aşağılarda rastlaşacaq ki, növbəti dəqiqələrdə başqalarının şərəf və layiqətinə hörmətlə yanaşmaq vəzifədir. Amma özünün şərəf və layiqətinə qarşı hörmət tələb etmək hüquqdur. Daha sonra ödənişsiz psixoloji yardım almaq. Bilirsiniz ki, artıq məktəblərdə psixologlar var. Bizim dövrümüzdə təbii ki, belə bir hal yox idi. Bəli, artıq psixologlar var və həmin psixologlardan, belə deyək ki, Azərbaycan Respublikasının qanunu ilə müəyyən edilmiş qaydada həmin psixologlardan ödənişsiz şəkildə yardım ala bilər şagirdlər. Daha sonra məktəbin infrastrukturundan istifadə etmək. Müəllimlər, infrastruktura dövlət standartlarını keçəndə daha əhatəli keçəcək. O vaxta kimi infrastrukturu məktəbdəki əşyalar deyə yadınızda saxlaya bilərsiniz. Yəni məktəbdəki əşyadan istifadə etmək üçün, çünki məktəb dövlətin bir yeridir. Yəni direktorun özəl bir müəssisəsi deyil məktəb. Məktəb ümumi bir yer olduğuna görə, dövlətin olduğuna görə onun infrastrukturundan da bütün şagirdlər bərabər hüquqlu şəkildə istifadə edə bilər. Buna hüquqları var. Burada kitabxanadakı əşyalarda nəzərdə tutulur. Burada məktəbdəki texniki kommunikasiya alətləri də nəzərdə tutulur. Burada hər bir şey, idman zallarındakı infrastrukturlar da nəzərdə tutulur. Məktəbdə tutaq ki, bəzi məktəblərdə, Bakı məktəblərində artıq çoxdur demək olar ki, rayon məktəblərində də sayının çoxalmasını ümid edirəm. Elektron lövhələr olsun, proyektorlar olsun, bunlardan istifadə bu məktəbin əşyası olduğuna görə bütün şagirdlər bundan istifadə etmək hüququ var. Daha sonra məktəbdən kənar təhsil müəssisəsinin imkanlarından istifadə etmək. Bu nə deməkdir? Yəni, yadınıza gəlirsə, biz abituriyent vaxtı hazırlığa gedirdik. Kimisi kursa gedirdi. Yəni, burada X, Y kursunun olmasının fərqi yoxdur. Təhsil müəssisəsindən kənar bir kursdur. Bundan istifadə edə bilər şagird. Bu şagirdin borcu deyil, mütləq hazırlığa getməlisən. Belə bir şey yoxdur. Şagird istəsə gedə bilər, istəsə getməyə bilər. Və yaxud universitet vaxtı. Yəni, biz təhsil alanların hər birinə aiddir bu. Şagirdlər üzərində misallarına görə verirəm ki, biz məktəbə işə qəbula hazırlaşırıqsa, şagirdlər üzərindən izah etmək istəyirəm ki, sizin üçün daha aydın olsun. Universitet vaxtı da elə müdavimlərim var ki, 3-cü kursdan hazırlaşdılar, sonra dayandırdılar bu ildən, yəni yenidən başladılar hazırlaşmağa. Yəni müdavimlər var ki, universitetdə kurikulum keçə-keçə hazırlaşır və yaxud da keçməmişdən əvvəl və yaxud keçəndən sonra hazırlaşır. Buna məcbur deyirlər. Bizim akademiya özəl bir sektordur, düzdürmü? Yəni, istəsə hazırlaşır, istəsə hazırlaşmaz. Biz olaq və yaxud da başqa təlimçi həmkarlar olsun. Hansının sayında hazırlaşmaq onların hüququdur. İstəsə hazırlaşır, istəsə hazırlaşmaz. Məktəbdən kənar, universitetdən kənar təhsil müəssisələri dedikdə onlar nəzərdə tutulur. Yəni, onun imkanlarından istifadə edə bilər. Bu, onun şəxsi verəcəyi bir qərardır. Daha sonra müəllimlər ictimai sosial mədəni həyatında iştirak etmək, tədbirlərdə iştirak etmək. Gəldik tələbələrin daha çox yaralı yerinə, tədbirlərdə iştirak etmək. Bəli, haqlısınız. Mən daxil olmaqla bir çoxumuz universitet vaxtı tədbirlərdə məcburi iştirak edirdik. Hətta iştirak eləməsəmiz qayb ala biləcəyimiz xəbərdarlığı da olunurdu. Haqlısınız, reallıq budur. Amma və lakin biz hazırda ekranda gördükləriniz bayaqdan və indən sonra görəcəkləriniz, əvvəlki dərsdə gördükləriniz hər biri konstitusiyadan götürülmüş cümlələrdir. Yəni cümlə-cümləyə görə izah edirəm. Siz bu cümlələrin dəyişmiş versiyasını görə bilməzsiniz. Yəni konstitusiyanın cümləsini dəyişdirmək bizim işimiz deyil. Bu cümlələri olduğu kimi görəcəksiniz. Amma bu cümlələri ezbərləmək mümkün deyil. Məğzini başa düşməliyik. Buna görə əvvəlcə təhsil prosesinin iştirakçılarla sizə tanış elədim, sonra hüquq vəzifəni izah elədim ki, bir-birinə necə ayıra bilərik. Amma və lakin, indi demək istədiyim nədir? Reallıqlar da var, düzdür. Amma konstitusiyada qoyulan bəzi hüquq vəzifələr də var. Müəllimlər, tədbirlərdə iştirak etmək heç vaxt, yəni məntiqlə düşünəndə də elədi, heç vaxt məcbur olmamalıdır. Tədbirin mövzusu, saatı elan olunmalıdır. Bu tədbir seminar ola bilər, yarış ola bilər, olimpiyada ola bilər, konfrans ola bilər. Nə olmasının fərqi yoxdur da. Hər hansısa bir layihələrin yarışı ola bilər, fərqi yoxdur. Bunun saatı və mövzusu elan olunmalıdır və təhsil alan könüllü şəkildə orada iştirak etməlidir. Orada iştirak etməmək təhsil alanın seçimidir. Ona görə də o
hüquqların içindədir. Bura oldu təhsil alanların hüquqları. Bir də unutmayın müəllimlər, ümumi təhsil müəssisələri şagirdlərin təhsil prosesi ilə bağlı olmayan işlərə və tədbirlərə cəlb edilməsinə yol vermir təhsil müəssisələrində. Bu nə deməkdir? Tutaq ki, ibtidai siniflərdə tədbir keçirilir. Boşanmaların sayının artmasından bağlı. Bax, ibtidai sinifin nəyinə lazımdır? Və yaxud ümumi orta təhsil səviyyəsində bir konfransa apardılar. Konfransın mövzusu işsizlikdir. Yəni, onlara aid deyil, onlara aid olmayan bir işdirsə, bir tədbirdirsə, təhsil müəssisəsi buna yol verməli deyil şagirdlərin orada iştirakına. Bunlar oldu şagirdlərin hüququ. Bura kimin sualı varsa qeyd edə bilər, baxa bilərik, cümlələrə yenidən izah edə bilərik. Bunlar oldu təhsili alanların hüquqları. İndi isə baxaq ümumi təhsil sahəsində təhsil alanların, şagirdlərin, tələbələrin, müdavimlərin, kursantların vəzifələri. Biz dedik ki, vəzifə borcdur, öhdəlikdir, mütləq şəkildə yerinə yetirilməlidir. Təhsil alanın da kim olduğunu bildik. İndi gəlin görək, onların borcu nədir? Biz bayaq təhsil alanların hüquqlarını keçəndə birinci cümləmiz nə oldu? Şagirdin, tələbənin, kursantın keyfiyyətli təhsil almaq hüququ var. Yəni, məktəbdən misal götürsəmiz, 45 dəqiqə müəllim girib sinifdə vaxtı keçirməməlidir. Və yaxud da siz hazırlığa qoşulursunuz, saat yarım ərzində biz saat yarım ötürməyə çalışmamalıyıq. 2 saat ərzində o vaxt ötməməlidir. Keyfiyyətli təhsil verməliyik təhsil alana. Təhsil alanın hüququ var onu tələb eləsin. Aha, indi dövlət də deyir, ay şagird, sən istədin keyfiyyətli təhsil, mən də verdim. Onda sən də dövlət təhsil standartlarına uyğun şəkildə bilik, bacarıq və vərdişlərə yiyələnməlisən. Yəni, şagirdin seçimi yoxdur ki, hə, mən məktəbdə oxuyum və yaxud da oxumuyorum. Təəssüflər olsun ki, cəmiyyətimizdə bu elə formalaşıb ki, bu şəkildə yanaşılma var ki, yox, oxuyan uşaq deyil. Bu olmamalıdır. Oxuyan uşaq, oxumayan uşaq düzdür. Burada bir neçə mövzu var, bir neçə yanlış anlaşılma var, bir neçə problem var. Buna vaxt ayırmayaq, bizim həll edə biləcəyimiz problemlər deyil. Amma şagirdlərin vəzifəsidir ki, dövlət təhsil standartlarına uyğun bilik, bacarıq, vərdişlərə yiyələnsin. Üzürsüz səbəbdən dərsə yanılma hallarına yol verməmək. Bu nə deməkdir? Yəni, xalası oğlunun toyudur, qalır uşaq, nə bilim, bu gün külək əsdi, uşaq məktəbdən qalır, bu gün çox yuxusu gəlir, bu olub, bu uşaq qonaqlığa gedəcək, nə olacaq? Bu uşaq dərsdən qalır, bu şəkildə olmalı deyil müəllimlər. Bu, ümumiyyətlə baxdıqda şagirddə gələcək həyatı üçündə bir bacarıq formalaşdırır. Bu, məsuliyyət hissini, sistemli davranış şəklini şagirddə pozur. Olmaz bu şəkildə şagirdlərə yanaşmaq. Yəni, evdə övladdır, şagird deyil. İstədiyi vaxt dərsdən qalmasına evdəki valideynlər də icazə verməməlidir. Üzürsüz səbəbdən dərsdən qalmamalıdır şagird. Bir də verilmiş tapşırığı vaxtında və keyfiyyətlə yerinə yetirməlidir. Tapşırığını həll elə, məktəb tapşırıqlarını işlə dedikdə, burada da çox problem var. Hər birimiz bilirik bu problemləri. İbtidai siniflərin boynuna çox iş düşür. Dediyim kimi, biz il boyu bunu keçərlik toxunacaq. Məsələn, bu dəqiqə desəm bir cümlə, bu cümlə çox dərin bir cümlədir. Şagirdlər ev tapşırığı verilməməlidir, məsələ misal verilməməlidir. Amma gəlin reallıqdan danışıq, uşağın evə tiksin. Evə çatandan axşam 9-10-a yatana kimi ev tapşırığı işləyir. Şagird tapşırıq verilməlidir, amma başqa cür verilməlidir. Məsələn, bu uşaq fizikada keçibdir zaman, sürət. Müəllim buna bacarığa çevirmək üçün başqa tərzdə verməlidir. Yoxsa 72-ci səhifədəki məsələni işləyin şəklində deyil. Buna aid bu test bankından bunu işləyin şəklində deyil. Bu da olunmalıdır. Təlim nəticəsini çatmaq üçün bu da olmalıdır. Amma bu şagirddə bacarıq formalaşdırırmı? Gəlin baxaq. Bu uşaq gəlin reallıqdan danışaq. Məktəbdə 1-6-7 saatı orada keçir, məktəbin evə də gəlir. 1-6-7 saat burada. Valideyn də uşağın yaxşı oxumağını düşündüyü üçün, onu istədiyi, hədəflədiyi üçün əlavə hazırlıqlar, hazırlıqların dərsi olur. Bu aləm dəyər bir-birinə. Bu uşaqlığını harada yaşayır? Sual doğurur. Qayıdıraq dərsimizə. Verilən tapşırıqlar vaxtına və keyfiyyətlə yerinə yetirilməlidir. Burada çox problem var müəllimlər. Məsələn, bir müəllimdir, yəni müəllimi qınadığımız kimi, ümumiyyətlə sistemi qınayaq gəlin. Qınamaq üçün ki, ən asanı oturub qınamaqdır kimisə, gəlin biz də qınayaq. Problem sistemdədir. Sistemdə ona görə problem var ki, bir sinifə salırlar 35 nəfər və bir müəllim. 45 dəqiqə gəl müəllim sən çatdır. Ev tapşırığını yoxlamaq üçün müəllimin bir işi olmamalıdır. Amma müəllim ənənəvi sistemindən çıxa bilmir, ev tapşırığı yoxlayır, buna vaxt ayırmalıdır, yeni dərsi izah eləməlidir. İki müəllim yeni dərsi izah etməməlidir.
Biz artıq bundan qaçmalıyıq. İllərdir mən və həmkarlarım dəfələrlə deyirik, bu cür olmalı deyil. Amma şagirdə biz bir tapşırıq verdikdə elə bir tapşırıq verməliyik ki, birdən işləsin, amma keyfiyyətlə işləsin. Bu çünki şagirdin vəzifəsidir. Daha sonra daxili nizamnamə qaydalarına əməl etmək, müəllimlər, bu hər yerdə belədir. Hər kəs iş deyəndə də hər yerdə vəzifədir müəllimlər. Bu bir neçə yerdə qarşınıza çıxa bilər. Daxili intizam qaydalarına riayət etmək. Hətta bəzi məktəblər, bəzi universitetlər var ki, təhsil müəssisələri var ki, onların daxili intizam qaydaları var. Məsələn, elə məktəblər var ki, müəllimlərin, qadın müəllimlərin şalvar geyməsinə icazə vermir və yaxud da şalvar geyməsinə icazə verir, amma yalnız klassik və yaxud da yalnız soyuq aylarda icazə verir və s. Bir neçə daxili intizam qaydaları var. Məktəbdə telefon işlətmək olmaz, bu il yenidən gündəmə gəldi. Bizim vaxtımızda qəti olmazdı. Amma bir ara biraz boşluq oldu orada. Elə məktəb var, buna icazə verir və yaxud da vermir. Daxili nizamnaməsində bu qeyd olunubdur. Ona görə daxili nizamnaməni bilib, ona uyğun daxili intizam qaydalarına əməl etmək vacibdir, məcburiyyətdir. Daha sonra, bax müəllimlər, başqalarına hörmət və ehtiramla yanaşmaq vəzifədir. Bayaq nə dedim? Bayaq dedim ki, özünüzün şərəf ləyaqətinizə qarşı hörmət tələb etmək sizin hüququnuzdur. İstəyirsiniz özünüzə qarşı hörmət tələb eləyin, istəyirsiniz eləməyin. Şagird də olsan, təhsil verən də olsan, valideyn də olsan. Şərəf ləyaqətini aşağılayan mənəvi, psixoloji, fiziki hallardan müdafiə olmaq hüququn var. Bunu bil, dövlət sənə bu hüququ verir. Amma eyni zamanda dövlət sənin qarşına şərt də qoyubdur ki, sən başqalarının şərəf ləyaqətinə hörmətlə davranmalısan. Başqalarına hörmət və ehtiramla yanaşmalısan, bütün insanlara. Və təhsil alan olduğuna görə təhsil alan pedaqoji işçilərə, yəni təhsil ona dərs deyən müəllimlərə yox, bütün pedaqoji işçilərə, pedaqoji prosesin iştirakçılarına vergi və bütün insanlara hörmət və ehtiramla yanaşmaq şagirdin vəzifəsidir. Daha sonra şagird, bax müəllimlər, öz məsuliyyətini dərk etmək. Bayaq nə dedim? Yəni şagird məktəbdən qalmaqla nə baş verir? O baş verir ki, şagirddə məsuliyyət hissi azalır. Şagirdsən, sənin məsuliyyətin var, məktəbə getməlisən. Sırf ona görə də şagirdlərin dərsdən yayınmasına yol verilməməlidir. O uşaq məsuliyyət hissinə görə gələcək həyatında, yəni bu çox önəmli bir nüansdır. Dövlət, cəmiyyət, ailə və özü qarşısında öz məsuliyyətini bilməlidir şagird. Və ən sonda öz məktəb yoldaşları ilə əməkdaşlıq etmək. Aha, gəldik əməkdaşlıq etməyə. Müəllimlər, əməkdaşlıq etməyi biz bir neçə yerdə görürük. Necə yadımızda saxlayaq? İki tərəf canlıdır gördüyünüz kimi. Həm şagird, həm məktəb yoldaşı canlı olduğuna görə, iki tərəf də canlıdırsa, onlar arasında əməkdaşlıqdan söhbət getsə, bu vəzifə olacaq müəllimlər. Vəzifə. Yəni canlıların bir-birindən əməkdaşlığı borcdur. Amma müəllimlər, ola bilir ki, və bircə yerdə var, bir tərəf canlıdır, valideyn, bir tərəf isə cansızdır, təhsil müəssisəsi. Bircə yerdə var bu. Bu canlı və cansız arasındakı əməkdaşlıq isə müəllimlər hüquqdur. Bax, başqa yerdə əməkdaşlıq sizin çox qarşınıza çıxacaq. Yadınızda saxlayın. İki tərəf də canlıdırsa, bunlar arasında əməkdaşlıq etmək vəzifədir. Məsələn, valideynin müəllimlə əməkdaşlığı, təhsil alanın öz məktəb yoldaşları ilə əməkdaşlığı, təhsil verənin kollektivlə əməkdaşlığı, müəllimin məktəb kollektivi, valideynin məktəb kollektivi ilə əməkdaşlığı, müəllimin məktəb direktoru ilə əməkdaşlığı, təhsil verənin valideynlə əməkdaşlığı. Hamısı vəzifə olacaq müəllimlər. Hamısı vəzifə olacaq. Çünki görürsünüzmü, iki tərəfdə canlıdır bayaqdan dediyim bütün misallarda. Bircə yerdə hüquqdur əməkdaşlıq sözü. O da valideynin təhsil müəssisəsindən, bax təhsil müəssisəsindən əməkdaşlığı. Məktəb nəzərdə tutulur və məktəbdən əməkdaşlıq, valideynin məktəblə əməkdaşlığı dedikdə nəzərdə tutulur. Mən valideynəm, övladıma vermişəm, bunu aparsın, partasının üstünə qoysun. Mən valideynəm, tutaq ki, markerləri alıb, övladıma vermişəm ki, apar sinfə qoy, ehtiyac olsa müəllim istifadə eləsin. Mən valideynəm, sinfə yeni bir lövhə almışamsa, mən valideynəm, sinfə proyektor almışamsa, bunları mənə məcbur eləyən yoxdur. Mən valideynəm, sadəcə təhsil müəssisəsindən əməkdaşlıq edirəm. Bu mənim hüququmdur. Yəni istəsəm eləyərəm, istəsəm eləmərəm. Bu hüquqdur. Amma yerdə qalan bütün əməkdaşlıqlar da vəzifə olacaq müəllimlər. Müəllimlər, əməkdaşlıq sözünün izahından sonra, yəni ümumiləşdirək ki, əməkdaşlıq eləyən iki tərəf canlı olduğu təqdirdə əməkdaşlıq vəzifə olacaq. Amma sadəcə bir yer var ki,
Valideynlərin təhsil müəssisəsindən əməkdaşlığı bu isə hüquqdur. Təhsil müəssisəsi məktəb, məktəb də cansızdır, valideyn canlı, bir tərəf canlı, bir tərəf cansız olduğuna görə bu isə olacaq hüquq. Və ən sonuncu şagirdlərin vəzifələrindən biri sağlam həyat tərzi keçirmək. Bəli, biz şagirdlərin vəzifələrinə baxdıq. Sağlam həyat tərzi keçirmək şagirdin vəzifəsidir. Nə olsun, öz həyatı belə bir şey yoxdur. Sağlam həyat tərzi keçirmək şagirdin vəzifəsidir. İndi isə gəlin baxaq görək. Təhsil verənlərin, əziyyət çəkən müəllimlərimizin hüquqları nələrdir? Bəli, gördüyünüz, ekranda gördüklərinizdir sadəcə müəllimlərin hüquqları. Baxmayaraq ki, şagirdlərin hüququ böyük, vəzifəsi az olur. Amma müəllimlərin də təbii ki, vəzifələri çox olmalıdır, hüquqları da budur. Baxaq görək, hüquqları hansılardır? Müəllimlər, təhlükəsiz iş və normal təhsil şəraiti ilə təmin olunmaq. PDF-imizdə gördüyünüz kimi bir neçə yerdə mən sizə cümlələri yadda saxlamağınız üçün lazım olan sözləri fərqli şriftlə vermişəm. Elə təhsil verənlərin hüquqlarında olduğu kimi. Təhlükəsiz iş və normal təhsil şəraiti ilə təmin olunmaq nə deməkdir? Bax, iş, məktəb, müəllimin iş yeridir, şagird üçün dərs yeridir. Başa düşdükmü? Müəllim üçün dərs yeri deyil, müəllim üçün iş yeridir. Təhlükəsiz iş şəraitindən təmin olunmaq da müəllimin hüququdur. Daha sonra gəlir təkliflər irəli sürmək. Müəllimlər, istər şagirdlərdə, istərsə də müəllimlərdə olsun. Təkliflər irəli sürmək müəllimlərin də, şagirdlərin də hüququdur. Yəni fikrini bildirir. Biz əvvəlki dərsimizdə şagird yönümlükdə də öyrəndik ki, şagird fikrini səsləndirməlidir. Və yaxud müəllimin borcu deyil, vəzifəsi deyil ki, fikri varsa mütləq desin, və yaxud fikri yoxdursa, niyə fikri yoxdur? Xeyr, təhsil prosesinin idarə olunmasında, hər hansı bir işin təşkilində fikir varsa, təkliflər irəli sürmək müəllimin hüququdur. Şərəf ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək. Dediyim kimi, bu bir neçə yerdə bizim qarşımıza çıxır. Burada da qarşımıza çıxdı, unutmuruq. Başqasının şərəf ləyaqətinə hörmətlə yanaşmaq bütün insanların borcudur. Bütün insanların şərəf ləyaqətinə hörmətlə yanaşmaq bütün insanların borcudur. Kaş bu cümlə reallıq olaydı, onda cəmiyyət daha da gözəl yaşanır, yer olardı deyə fikirləşirəm. Amma özünün şərəf ləyaqətinə qarşı hörmət tələb etmək hüquqdur. O sənin özünə qalıbdır. İstəyirsən, dövlət sənə bu hüququ veribdir. Bu hüququ bil və müdafiə olun. İstəyirsən, qəbul elə, istəyirsən, etmə. Belə bir hüququn var. Daha sonra tədrisin forma, metod və vasitələrini seçmək. Baxın, əvvəlki dərsimiz daha yaxşı qrafiklər üzərindən öyrənilirdi deyə heç bir yerdə olmayan o qrafiklərdən mən müdavimlərimizi öyrətdim ki, dərs bir elə daha yaxşı yadda qalır. Bugün dərs 2, təhsil prosesinin iştirakçılarının hüquq vəzifəsi metodikada yeganə mövzudur ki, konstitusiyadan alındığına görə cümlə bunun mənasını başa salmalıyıq. Və bunu mən sizə lövhədə cümlələri əks etdirərək izah etməyi daha məqbul hesab edirəm mövzunun başa düşülməsi üçün. Bunun qərarını verəcək şəxs mənəm. Elə mövzu ola bilər ki, biz bunun üçün lövhədə yazı yazaraq, şəkil göstərərək, əvvəlki dərslərimizdə olduğu kimi. Yəni, tədrisin formasını, metodunu, vasitələrini seçəcək insan müəllim özüdür. Daha sonra yeni ixtisas almaq, staj keçmək, ixtisas dərəcəsini yüksəltmək. Yadınızda saxlayın ki, bu müəllimin hüququdur. Niyə yadınızda saxlayın? Birazdan bir cümlə öyrənəcəyik. Orada ixtisasını artırmaq, qabaqcı pedaqoji təcrübələri və innovasiyaları öyrənmək və tətbiq etmək içərisindədir. İxtisasını artırmaq başqa bir şeydir, müəllimlər. Yeni ixtisas almaq başqa şeydir. Yeni ixtisas almaq nədir? Mən dil ədəbiyyat müəllimiyəm. Mən istəsəm gəlib ibtidai sinif müəllimliyi ixtisasını ala bilərəm və yaxud da bakalavr təhsilim var, yenidən magistr təhsil al. Magistr təhsilim var, get yenidən ixtisas dərəcəni çoxalt və doktorantura təhsil al. Sənin belə bir hüququn var müəllim olaraq. Daha sonra mükafatlandırmaq və tərtib olunmaq. Tutaq ki, layihələr keçilir, layihənin iştirakçılarına, qaliblərinə hansı mükafatların veriləcəyi qeyd olunur. İstəsən iştirak elə, istəsən eləmə. Təhsil müəssisəsində vəzifə tutmaq, seçkili vəzifələrdə seçmək və seçilmək. Müəllimlər, yadınızda qalsın ki, məktəbdə seçkili vəzifələrdə seçmək və seçilmək müəllimin hüququdur. Məsələn, sinif rəhbərliyi. Sən istəsən sinif rəhbəri ola bilərsən, istəmirsənsə olmaya bilərsən. Qanunla nəzərdə tutulmuş halda yeni işə qəbul olan müəllimlər 3 il ərzində sinif rəhbərliyi götürməməlidir. Bəzi istisnalar var və
Bir neçə məktəblərdə də istisnaları var ki, yeni işə qəbul olanlara sinif rəhbərliyi verilir. Amma məsləhətim ondan ibarət olar ki, ən azından bir il ərzində şagirdləri, valideynləri, məktəbin ümumi psixologiyasından, ümumi vəziyyətindən tanış olmadan sinif rəhbərliyi götürməyəsiniz. Amma və lakin 3 il keçdikdən sonra istər sinif rəhbərliyi, istərsə də başqa bir şeylər, seçkili vəzifələrdə seçmək və seçilmək kimi müəllimlərin hüquqları var. Bunlar oldu müəllimlərin hüquqları. Əgər hansısa cümlə, bu cümlələr əvvəlcədən izah elədiklərim və indən sonra izah eləyəcəklərim fərqi yoxdur. Hansısa cümləni başa düşməsəniz, aşağıda da yaza bilərsiniz. Həmin cümləni mən sizə aşağıdan izah eləməyə hazır olacağım. Davam edək təhsil verənlərin vəzifələrindən. İndi isə baxaq təhsil verənlərin, yəni müəllim, təlimçi, metodist, sinif rəhbəri, uşaq birliyinin rəhbəri, musiqi rəhbəri fərqi yoxdur. Təhsil verənlərin vəzifələri. Vəzifə nə idi? Borc, öhdəlik, məsuliyyət mütləq şəkildə yerinə yetirməlisən. Seçim şansın yoxdur. Hansılardır? Ümumi təhsil sahəsində dövlət siyasətinin həyata keçirməsində iştirak etmək. Sual yarana bilər ki, müəllim, axı müəllimin dövlət siyasətində nə işi var? Qəşəng sualdır. Yadınızda saxlayın ki, dövlət siyasətindən biri elə təhsil siyasətidir. Təhsil siyasətindən biri də elə kurikulumdur. Yəni, kurikulumun keçirilməsində iştirak etmək müəllimin borcudur. Kurikulumdan dərs keçməyə müəllim borcludur. Daha sonra sertifikasiya imtahanından keçmək. Sertifikasiya imtahanları 2023-cü il iyul ayına kimi 5 ildən bir keçirilirdi. Amma artıq bilirik ki, sertifikasiya imtahanları 3 ildən bir keçirilir. Sertifikasiya imtahanında 3 dəfə iştirak edən şəxslər sertifikasiya imtahanından həmişəlik azaddır. Təbii ki, sertifikasiya imtahanında göstərdikləri nəticələrə görə müəllimlərin maaş artımı olur və başqa sertifikasiya imtahanı haqqında nə dedik? 3 ildən bir keçirilir. Sertifikasiya imtahanında iştirak etmək müəllimin borcudur. Əgər kimsə sertifikasiya imtahanında iştirak etməzsə, 1 il ona icazə verilir, könüllü şəkildə, yəni nə baxımdan icazə verilir? İmtahanda iştirak edib, amma kəsilmiş hesab olunur. 1 ildən sonra da iştirak edib, nəticə göstərməzsə, müəllim işdən azad olunub, yenidən MİQ imtahanında sadəcə iştirak edə bilirlər. Bu oldu sertifikasiya imtahanı haqqında ümumi məlumat. Daha sonra, keyfiyyətli təhsil vermək. Şagirdə var deyil, keyfiyyətli təhsil almaq. O şagirdin hüququ idi keyfiyyətli təhsil almaq. Müəllimin isə keyfiyyətli təhsil vermək vəzifəsi var. Deməli, müəllim daha sinifə 20-45 dəqiqəni yola verim. Bu kimi hallar olmamalıdır. Keyfiyyətlə dərs keçməlidir müəllim. Aha, gəldik bayaq dediyim yerə. Nəyə? Baxın müəllimlər birinci cümləyə. İxtisasını artırmaq. Bayaq var idi, yeni ixtisas almaq. İxtisasını artırmaq şəklindədir. Görürsünüzmü burada? Müəllimlər, ixtisasını artırmaq, qabaqcıl pedaqoji təcrübələrə yiyələnmək, innovasiyaları öyrənmək və sinifdə tətbiq etmək müəllimin borcudur. Amma yeni ixtisas almaq hüququydu. Çünki yeni ixtisas almaq, ixtisas dərəcəsini qaldırmaq ya başqa ixtisas alır, ya o bakalavr, magistr, doktorantura deyilən səviyyələri qaldırır. Bu müəllimin öz hüququdur. Belə deyək ki, şəxsi həyatıdır, özü bilər. Amma və lakin, innovasiya ingilis dilində innovation sözündən götürülüb, yenilik deməkdir. Yeniliyi öyrənmək və tətbiq etmək müəllimin vəzifəsidir. Əvvəlki dərsimizdə biz tələb yönümlü prinsipində öyrəndik ki, müasir interaktiv metodları öyrənmək, dövlətin, cəmiyyətin, fərdin dəyişən tələb və ehtiyacını qarşılamaq kimi bir prinsipimiz var bizim. Bu prinsipə əsasən də müəllim yeniliyi öyrənib tətbiq eləməlidir. Düzdürmü? Və eyni zamanda bu müəllimin borcudur. Yəni, bəzi müəllimlər var, mən 20 ilin müəllimiyəm, mən təlimlərdə niyə iştirak edeyim? Təlimlər mənə nəsə qazandırmayacaq. İndən sonra nə öyrənəcəm? Xeyr. Xeyr, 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 3 nədən nida işarəsi. Hər qoşulduğumuz təlimdə nələrsə öyrənirik. Təbii ki, təlimlərə də fərq var. Amma interaktiv təlim metodlarını öyrənməlidir müəllimlər. Amma müəllimlər innovasiyalar öyrənməlidir. Öyrənməklə qalmayıb, sinifdə onu tətbiq eləməlidir. Ənənəvi sistem artıq işləmir. Nə kitabları işləyir, nə təlim nəticələrini işləyir, nə də müasir dövrün uşaqlarına o sistem işləmir. Bu, müəllimin buna görə vəzifəsidir. Daha sonra, bayaq da var idi, bir daha qeyd eləyək, daxili intizam qaydalarına müəllim də, şagird də borcudur ki,
riayət etsin daxili intizam qaydalarına. Müəllimlər, Azərbaycan xalqının dəyərlərinə, Azərbaycan cəmiyyətinə, ətraf mühitə hörmət və qayğısları aşılamaq şagirdlərdə. Bunlar yəqin ki, təxmin edirik ki, nədir? Müəllimin borcudur. Təhsil alanlarda Azərbaycancılıq ruhunda təhsil alanları inkişaf etdirmək, vətənpərvərlik hissi aşılamaq, müstəqil həyata əmək fəaliyyətinə hazırlamaq müəllimin borcudur, vəzifəsidir. Etik davranış qaydalarına riayət etmək müəllimin borcudur. Etik davranış qaydalarını 4-cü dərsdə öyrənirik. Daha sonra şagirdlərin fiziki və psixi bütün zorakılıq hallarından qorunmaq, zərərli vərdişlərdən çəkindirmək müəllimin borcudur. Və şagirdlərin də borcudur ki, sağlam həyat tərzi yaşasınlar. Daha sonra müəllimlər, əlavə məşğələlər, sinifdən xaric və məktəbdən kənar tədbirlər keçirmək. Tapşırılır ki, ay müəllim, 8 mart tədbirini siz keçin. Deyir, yox, mənim vaxtım yoxdur. Elə şey yoxdur. Bu müəllimin borcudur. Və yaxud da şagird hansısa fəndən zəifdir, əvvəlki dərsimizdə öyrəndiyimiz, məsələn, şagird bir 20 gündə dərsə gəlmir. Dərsə gəldikdən sonra müəllim o şagirddən fərdi şəkildə məşğul olmalıdır. Fərdi şəkildə məşğul olmağı dərsin içində digər şagirdlərə tapşırıq verdiyi zaman etməməlidir müəllim. Və yaxud da tənəffüsə 5 dəqiqəlik tənəffüsə sığışdırmamalıdır müəllim. Dərsdən sonra saxlamalıdır. Və yaxud da şagird davamlı şəkildə gəlib, amma onun fənnindən zəifdirsə, o müəllimin borcudur ki, əlavə məşğələlər keçsin. Bu müəllimin borcudur. Və yaxud da sinifdən xaric hər hansısa tədbir olarsa, məktəbdən kənar hər hansısa tədbir olarsa, bunları keçirmək müəllimin borcudur. Və sonra yenə gəldik nəyə? Əməkdaşlıq sözünə. Bax, müəllimin valideynlə əməkdaşlığı deyir. İki tərəfdə canlıdırsa, deməli vəzifədir. Sonra məktəb rəhbərliyi, məktəb psixoloqundan əməkdaşlıq, bu da vəzifədir. Məktəb rəhbərliyi də canlıdır, məktəb psixoloqu da canlıdır, həmkar da canlıdır. Həmkar da canlıdır. Gördünüzmü? Bunlarla da əməkdaşlıq etmək müəllimin borcudur. İndi gəldik valideynlərin hüququ. Valideynin hüququna baxırıq müəllimlər. Deməli, yetkinlik yaşına çatmayan övladları üçün təlim-tərbiyə müəssisəsi seçmək. Yəni, heç kəs məcbur eləmir ki, sən övladını az sektora qoy, rus sektora qoy və yaxud başqa yerə, 5 nömrəliyə qoy, 15 nömrəliyə. Bunu seçəcək şəxs valideyndir. Yetkinlik yaşına çatmayan övladları üçün təlim-təhsil müəssisəsi seçmək valideynin hüququdur. Daha sonra övladının dərsə davamiyyəti olsun, dərslərdə iştirakı, yəni dərslərinin keyfiyyəti haqqında məlumat almaq valideynin hüququdur. Yəni istəsə edər, istəsə etməz. Övladı haqqında məlumat istəsə alar, istəsə almaz. Seçim şansı var. Övladının təhsil alanların hüquqlarını müdafiə etmək valideynin hüququdur. Bu cümlədə diqqətli olun. Niyə? Çünki adətən valideynlər verilən cümləni seçmək rahat olur. Hamısında övladı sözü var. Bax, övladı. Amma burada övladı sözü yoxdur, təhsil alanların var. Bunu dəyişə bilmərik, dediyim kimi. Dəfələrlə dedim bu videoda. Konstitusiyadan alınan cümlələrdir. Bu cümlələri biz dəyişə bilmərik. Konstitusiyada da bu şəkildə verilib. Buna görə də bu cümlədə biraz diqqətli olun. Təhsil alanların hüquqlarını müdafiə etmək, təhsil müəssisəsinin idarə olunmasına iştirak etmək hüquqdur, məcbur deyil. Yəni, iclaslarda iştirak etmək valideynlərin hüququdur. Məcbur deyil iştirak etməyə. Gəldik hara? Əməkdaşlıq sözünə. Əməkdaşlıq sözündə iki tərəf də canlıdırsa, bu vəzifədir. Şagirdin məktəb yoldaşından əməkdaşlığı vəzifədir. Müəllimin valideynin əməkdaşlığı, valideynin məktəb kollektivindən əməkdaşlığı, müəllimin məktəb psixoloqundan, məktəb rəhbərliyindən əməkdaşlığı. Hər iki tərəf canlı olduğuna görə əməkdaşlıq vəzifədir. Tək bir yer var dedim ki, orada hüquqdur. O yer bu yerdir. Yəni, təhsil müəssisəsindən valideynin əməkdaşlığı hüquqdur, vəzifə deyil, bircə burada əməkdaşlıq sözü hüquqdur. Bunda təhsil müəssisəsi cansızdır. Təhsil müəssisəsi haradır? Məktəbdir də. Valideynin məktəblə əməkdaşlığı hüquqdur. Bayaq dediyim kimi, məktəblə əməkdaşlıq istəsə edər, istəsə etmək. Bu valideynin seçim şansı var. Amma müəllimlə əməkdaşlıq etmək valideynin borcudur. Məktəb kollektivindən əməkdaşlıq etmək valideynin borcudur. Valideynin vəzifələrində bax, yenə baxaq, övladlarının erkən yaşlarından mənəvi yetkinliyi üçün məsuliyyət daşımaq, övladlarına Azərbaycancılıq, əməkçisevərlik, öz dilinə, ədəbiyyatına, tarixinə, Azərbaycan xalqının dəyərlərinin və bəşəri dəyərlərə hörmət ruhunda tərbiyə etmək vəzifədir. Baxın, məktəb kollektivi ilə əməkdaşlıq etmək, bu da vəzifədir. Kollektiv çünki canlıdır. Amma təhsil müəssisəsi cansızdır. Əməkdaşlıq sözü bircə yerdə hüquqdur. Valideynin təhsil müəssisəsindən əməkdaşlığı hüquqdur. Qalan bütün yerdə əməkdaşlıq vəzifədir. Əməkdaşlıq sözü. Övladını təhsildən yayındıran valideynlər bu qanuna uyğun olaraq məsuliyyət
daşıyırlar. Bu da oldu. Bu dərsimizin əvvəlində qeyd etdiyimiz təlim nəticəsi var idi. Həmin təlim nəticəsində qeyd eləmişdik ki, dərsimizin sonunda təhsil prosesinin iştirakçılarının hüquq və vəzifələrini ayırd edəcəksiniz. İndi təlim nəticəsinə çatdıq. İndi mən sizə sual verim. Siz cavab verməyə çalışın. Görək doğru mu versiniz? Məsələn, desəm ki, dərsdən yayınma hallarına yol verməmək nədir? Dərsdən yayınma hallarına yol verməmək. Təhsil alanın, yəni şagirdin vəzifəsi, borcu. Sonra deyirəm ki, təhlükəsiz iş və normal təhsil şəraiti ilə təmin olunmaq. Nədir? Ay, sağ ol, təhsil verənin hüququ. Çünki iş dedik. İş yerdə müəllimin iş yeridir. Yaxşı, dərsliklərlə pulsuz təmin olunmaq. Təhsil alanın hüququ. Tamamilə doğrudur. Yaxşı, deyirəm ki, yetkinlik yaşına çatmayan övladları üçün təlim təhsil müəssisəsi seçmək. Valideyn hüququdur. Hansı məktəb istəyirsə qoysun. Yaxşı, deyirəm şagirdin məktəb yoldaşlarından əməkdaşlıq etməsi. Şagirdin vəzifəsi. Yaxşı, deyirəm ki, valideynin təhsil müəssisəsindən əməkdaşlığı. Valideynin hüququ. Yaxşı, deyirəm ki, şərəf ləyaqətinə qarşı hörmət tələb etmək. Şərəf ləyaqətinə qarşı hörmət tələb etmək hüquqdur. Başqalarının şərəf ləyaqətinə qarşı hörmətlə davranmaq isə vəzifədir. Belə dəyərli həmkarlar, bugünkü dərsimizin izahı bu qədər. Bugünkü dərsimizin refleksiyası üçün mən sizə bir tapşırıq verəcəm. Bunu YouTube izləyicilərinə özel olaraq, müdavimlər üçün 3 ədəd olsa da, YouTube izləyicilər üçün bunu 1-ə endirə bilərəm. Çünki xatırladığınız qədərilə ötən bir il ərzində YouTube'da açıq şəkildə video paylaşmadım. Çünki YouTube məndən küsmüşdü, mən isə YouTube əhlindən küsmüşdüm. Dağdan küsüb kimisə xəbəri yox, belə bir məsələ də var. O məsələ yaşadıq bir il ərzində. İndi isə sınaq üçün bu videonu açıq şəkildə paylaşmaq istəyirəm ki, geri dönüşlərə baxaq. Geri dönüşlər yaxşı olarsa, mən il ərzində yeni mövzuların izahından, testlərin izahından sizlərlə olacağım, açıq şəkildə paylaşacağım. Bunlar hamısı geri dönüşlərdən asılıdır. Dərsimizin refleksiyası üçün isə bugün bu məlumatlar içərisində öyrəndiyiniz, sizin üçün yeni olan bir məlumatı aşağı qeyd edin. Şəxsən mənim üçün çox maraqlıdır ki, sizin üçün yeni olan o bir məlumat hansıdır? Dərsimizin izahı bu qədər. Hələlik!